Hər kəs salam, bu videomuzda sizlərə internetdən pul qazana biləcəyiniz yeni bir sayt göstərəcəm. Deməli biz bu saytdan istər telefonla, istərsə də kompüterimizlə pul qazana bilərik. Yəni bu saytdan pul qazanmaq asandır. Həm də belə bir şey deyim, bura yatırım eləmədən pul qazanmaq olur. Yəni başqa saytlar üçün bura yatırım lazım deyil. Tamamən yatırımsız, reklamla, qısa linkdən buradan pul qazana bilərik biz. Və bunu da qeyd edeyim, bu saytdan bizim pulumuzu Fastpay çıxarmaq olur. Yəni pulumuzu birinci çıxarıq bura biz, məsələn, deyək ki, Dogecoin kimi və yaxud yəni başqa bir coin kimi çıxarmaq olar. Bundan sonra məsələn müəyyən üsullarla pulumuzu kartımıza göndərə bilərik. Yəni bunun müəyyən üsulları var. Deyək ki, biz buradan pulumuzu göndəririk məsələn Payr və yaxud Binance-a. Yəni onlardan kart atmaq olar. İndi bunlardan bəhs eləyərik video ərzində. Gəlin mən birinci saytdan pulumu çıxarım. Yəni bunun sübutunu görmüş olun. Elə videonun əvvəlində gəlin buradan pul çıxarış eləyim mən. Yəni sübutu görün ki, bizə pul verirlər. Bundan sonra saytdan pul qazanmanın məntiqini izah edeyim. Yəni buradan müəyyən üsullarla pul qazanmaq olur. Deməli buradan pul çıxarmaq üçün bizə lazım baxın bu. Fastpay. Gəldim bura. Və burada adresimi giriş edirəm. Yəni mənim hesabıma. Bunu yazdım və robot olmadığımı təsdiq eləməliyəm. İndi hesabıma giriş eləyə bilərəm. Elə istəyirəm ki, yəni videonun əvvəlində buradan çıxarış eləyək, sübutları görmüş olun. Depozitə gəldim. Deməli burada mən pulumu çıxarmaq istəyirəm Dogecoin kimi. Dogecoin-i buradan kopyalayıram və gəlirəm sayta. Sayta gəldim. Gəlirəm burada ən aşağı bölməyə. Dogecoin-i seçdim və gəlirəm burada Dogecoin adresini qeyd edirəm. Deməli mənə verməlidir 2,33 Dogecoin. Yəni demək olar ki bizim pulla bir 60 qəpik, 70 qəpik Dogecoin-dir bu. Yəni bunu belə deyim də sizə. Bir günə çox rahat yığmaq olur. Yəni bu asandır. Gəldim burada withdraw deyirəm. Yəni pul çıxarmağı belə deyim təsdiq edirəm. Və indi görək nə deyir burada bizə. Deməli bizim pulumuz göndərildi. Baxın sizinlə bərabər pul çıxardım. Sübutu gördük. İndi gəlin görün Fastpay mənim pulum verdi yoxsa yox. Deyəsən balansımda 7 dənə coin var idi. Yəni 7 Dogecoin var idi. Hə, balansımda 7 dənəsi var. İndi biraz gözləyək görək bizim coinimiz nə vaxt gəlmiş olar. Səhifəni yeniləyirəm. Baxıram görün pul gəldi. Yox, hələ ki pul gəlməyibdi. Elə 7 dənəsi hələ burada durur. Gəlin mən saytı göstərim sizə, sonra yenidən baxarıq. Yəni təxminən bir 5 dəqiqə yenidən baxarıq görək pul gəldi yoxsa yox. Yəni bizim pulumuzu verirlər. Deməli mənim burada toplam 30 sent pulum var idi. Baxın burada menyu var. Sol üst tərəfdə. Gəldim buradakı menyuya. Burada müxtəlif üsullarla pul qazanmaq olur. Məsələn, nə bilim, burada belə deyim də sizə, mining var, reklam var, shorting var. Hər birindən pul qazanmaq olur. Tamamilə yatırımsız buradan biz pul qazana bilərik. İndi mən gəldim pul qazanmağın birinci yoluna. Məsələn, burada autofast belə bir yer var. Gəlin görün bu nədir? Yəni buradan biz pulu necə qazanırıq və ya nə qədər pul qazana bilərik. Hə, bir dəqiqə, enerjimiz yoxdur. Deməli bizim mining eləmək üçün enerjimiz lazımdır. Onda mən gəldim manual faucet. Yəni belə deyim də sizə. Manual olan məncə enerji lazım deyil bura. Gəldim manual faucet-a və baxaq görək burada bizə nə qədər pul vermiş olur. Təxminən deyəsən burada bir dəqiqədən bir bizə coin verir. Nə bilim bir 50 dənə, 100 dənə belə coin verirlər bizə. İndi bunların da qarşılığı eləyir hardasa 1 sent. Yəni 1-2 dəqiqəyə belə coinlər verirlər bizə. Hə, deməli baxın burada 5 dəqiqədən bir bizə bu qədər pul verir. İndi mən gəldim burada robot olmalımı təsdiq elədim. Və collect your reward deyirəm. Hə, bir dəqiqə, robot onun təsdiq olunmadı. Bunu yenidən təsdiq eləyim. Deməli, burada nə deyirsiniz? Bunları seçməliyim. Seçdim. Və deyirəm, davam et. Aha. Baxın, mənim bonusumu verdi. Yəni, bu qədər dollar mənim balansıma göndərildi. İndi mən hər 5 dəqiqədən bir bu manualdan pul götürə bilərəm. Amma baxın, bu avtomatik üçün buna bizim enerjimiz lazımdır. Deməli bu enerjilərdə shortlinklə qazanmaq olur. Baxın bu shortlinklərdən. Baxın gəldim bura. Yenə göstərim. Pul qazanmağın birinci yolunu bildikdə biz. Yəni mining ilə baxın bu fastdan pul qazanmaq olur. Deməli baxın ikinci yol shortlinklərdir. Yəni bunlar indi mənim olduğum bölmə. Deməli burada deyir ki bizə bir dənə bunu klik eləyirsən bizə verir bu qədər dollar və bir dənə də 3 dənə də enerji. İndi bunu claim deyirəm. Düzdür bu shortlink bizim vaxtımızı çoxalır biraz amma yenə də yoxlamaq olar. Yəni bizə pul verirlər. İndi mən gəldim bura. Gözləyirəm görüm. Baxın bu shortlinkdən bizim qarşımıza linklər çıxır. İndi baxım görüm. Bu shortlink biraz yəni can sıxıcıdır. Yəni bizim təxminən bir 5 dəqiqə vaxtımız alır. Amma yenə də eləyək görək, yəni pul qazanmağı göstərmək istəyirəm sizə. Deməli gəldim ikinci linkə. İndən sonra məncə pulu verməlidir. Yəni problem olmalı deyil. Gəldim görüm balansa. Yox, hələ ki verməyibdir. İndi yenidən davam etdiyim. Görüm nə deyir. Nəsə, bu shortlinki bəlkə göstərməyim, çünki vaxtımız çoxalır.
Bir dakika. Hə, nəsə, bu short linkə yəni çox baxmayaq. Çünki videonun vaxtını alır boş yerə. Onlar da yəni belə deyim də sizə. Düzdür, pul verirlər, amma vaxtımız çox alır. Bundansa, gəlin mən sizə pul qazanmanın digər yolunu göstərim. Reklamlar. Burada yəni ən rahatı. Deməli, burada miningdir. Yəni bu false store. Bir də ki, reklamlardır. Baxın, gəldim PTC-yə. Short linklər həmişə yəni biraz bizə problem olubdur. Deməli, gəldim, burada reklam izləyim, pulumu qazana bilirəm mən. Visit deyirəm. Və deyir ki, burada 30 saniyə qalarsan, sənə müxtəlif coinləri verirəm mən. Yəni belə deyim də sizə, 1 sent verir, 2 sent verir. Yəni bunlarla belə pul qazanmaq olur. Yəni gündəlik burada bir 2 Dogecoin falan belə yəni toplaya bilərsiniz indi. Baxır məsələn sizin belə deyim, burada referanslarınıza və yaxud öz qazancınıza. Yəni təkcə burada özünüz reklam izləsəz, nə bilim mining eləsəz, gündəlik bəlkə 1-2 mat qazanmaq olar. Amma yəni bu referanslarla bərabər daha yaxşı qazanmaq olar burdan. Yəni belə deyim də sizə, bir ay ərzində gəlsin sizə 50-60 manat. Yenə də pis deyil. Yəni əlavə pul kimi yaxşıdır. Verify deyirəm. Baxın, mənim balansım bu qədər dollar gəldi. İndi lap gəlin bir dənəsini də izləyim mən. Qısa bir reklam olsun. 6 saniyəlik reklamdır. Visit deyirəm. Və deyir ki, 5 saniyə gözlə. Yəni belə reklamlarla pul qazanma olur. Çətin bir şey yoxdur burada. İndi balansımız yüklənsin. İndi robot olanı təsdiq elədim. Və burada verify deyək. Yenə balansıma bu qədər coin verildi. İndi yenə balansım artdı. Baxın, gəlirəm sayta. Bir də mən gəlim görüm FastPay-də mənim pulumu verdilər yoxsa yox. Deyir, yeniliyim. Və gəlirəm burada aşağı. Hələ ki pulumuz gəlməyibdir. Pulumuz gələn kimi mən onu da sizə bunu göstərmiş olaram. Lap bu videomuz ərzində pul gəlməsə, yəni mən dəfələrlə buradan çıxarış eləmişəm. Ola bilər məsələn, səhər gün pulumuz gələr. Yəni pulu verilər, narahat olmayın. Dedim ki, pulumuz gəlməsə mən lap bunun sübutunu Telegramda paylaşaram. Yəni gəlin bizim Telegram qrupumuza. Bu saytın sübutlarını görmüş olarsınız. Baxın, çünki bura gəlirəm, deyirsən pul çıxara bilmərsən, balansından pul çıxılıbdır. Yəni belə. Başqa nə göstərim sizə pul qazanmağa? Deməli, gəldim bura. Baxın, referanslar var. Referanslardan biz müxtəlif pul qazana bilərik. Yəni belə deyim də, burada baxın, mənim referanslarım var. Bunların hər biri pul qazana bilirlər. Nə bilim, Emildir, Vusaldır, daha sonra burada kim var? Murad, Xəzangül, Fikrət. Yəni baxın, bunların hər biri buradan pul qazana bilir. Deməli, referansların qazancının 25% sizə bonus kimi gəlmiş olur. Yəni çalışın burada bir 5 dənə 10 dənə referansınız olsun. Çünki referans vacibdir. Məsələn, deyək ki, mənim dostum burada bir 100 manat pul qazansa, elə bunun 25 manatı mənə bonus kimi gəlmiş olur saytdan. Yəni bu yaxşı bir şeydir. Bundan başqa nə göstərim sizə? Burada yəni demək elə ekstra bir şey yoxdur. Lap gəlin burada hesab açmağı göstərim, sonra problem yaşamayın yəni bunu. Yəni normal eləyə bilin. Deməli, burada bir e-mail yazmalıyıq. Və bura isə ikinci yerə. Bizim bilən istifara çaldı. Məsələn, mən kompas qoymuşam adıma. Kompas 1-2-3, yəni belə bir şeydir. Bundan başqa deməli bu 2 dənə yerə eyni şifrəni yazmalısınız. Yəni bu 2 dənə yerə. Və daha sonra robot olanı təsdiq eləməliyəm. Bundan sonra burada hesab aça bilərəm mən. İndi mənim təbii ki hesabım varsa hesabıma giriş eləməliyəm. Deməli, gəldim bura. Və login deyirəm. İndi mənim balansımda var, yəni bu qədər pul, düzdür. Hələ ki balansından çıxılmıb, yəni göndərməyiblər mənə bunları. Yəni təsdiq olmalı, sonra göndərməlidirlər mənə. Bu bizim profilimizdir. Elə yəni məncə bir şey qalmadı deməyə. Yəni videonu yekunlaşdırmaq olar. Ümumiyyətlə, sayt haqqında bir sual yaranarsa, bir də onu deyim sizə. Buradan biz pulu çıxaraq Troncoin kimi, düzdür. Yəni Troncoin biz buradan ödəmə alırıq və yaxud Litecoin kimi, nə bilim, Bitcoin kimi. Çox adam deyir ki, bunları pula çevirmək olmur. Yəni inanmırlar ki, yox bu yalandır, ay nə bilim, bu Dogecoin-dir, Bitcoin-dir. Yəni siz bunları FastPay hesabına çıxarış eləyin. Məsələn, Dogecoin-ləri toplayın orada və yaxud Troncoin-lərini. Bunların miqdarı bir 2 manat, 3 manat olandan sonra göndərin bunları mənə. Mən sizin kartınıza ödəniş eləyim. Yəni bunların qarşılığını sizin kartınıza manatla verirəm. Yəni bunu köməkliyini eləyirəm sizə, başqa nə edim sizin üçün? Yəni belə köməkli verirəm sizə. Məncə yəni əlimdən gələn də budur mənim. Toplayın, yəni bir 2 manat, 3 manat olsun, sonra göndərin mənə. Bunların qarşılığını kartınıza ödəyim. Başqa da bir sualınız varsa nəsə, yəni sayt haqqında olsun, buradan pul çıxarma haqqında olsun. Yəni sorsa bilərsiniz məndən, bizim gəlin bizim Telegram qrupumuza, qrupda yaza bilərsiniz suallarınızı. Hər birinizə köməkləməyə çalışarıq.